بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، محترم قardeşlerim، bildiğiniz gibi artık Ramazan'ın sonlarına yakınlaşırız. Bu mübarek ayı ayla vidalaşmağa yaxınlaşırıq. Və istədim ki, geridə qalan günləri dəyərləndirməmiz üçün bəzi məsələləri xatırladım. Bizim nə üçün oruç tutduğumuzu, nə üçün Allah Azəvə Cəlləyə orucla ibadət etdiyimizi xatırladım. Allah Azəvə Cəllə Quran-ı Kərimdə buyurur ki, Yə əyyuhəl-ləzinə əmənu, kutibə aleykumus-siyamu kəmə kutibə aləl-ləzinə min qablikum ləaləkum tətəbun. Ey iman gətirənlər, sizdən əvvəlkilərə oruc fərz olunduğu kimi sizlərə də fərz olundu ki, bəlkə təqvalı olasınız. Allah Azəvə Cəllə ayədə ayənin əvvəlini Ey iman gətirənlər kəlməsi ilə başladı. Bu göstərir ki, oruc tutmaq imanın ən əzəmətli şöbələrindəndir və İslamın rükünüdür. Və Peyğəmbər sallallahu aleyhi və sələmdə buyurur ki, Mən samə Ramazanə imanən və ihtisabən غُفِرَ لَهُ مَا تَقَدَّمَ مِنْ ذَنْبِهِ Kim Ramazanı imanla və savabını Allahdan umaraq tutarsa, onun keçmiş günahları əff olunar. Yəni, Allaha iman gətirərək və əməlində ixlaslı olaraq oruç tutarsa və Allahın oruç barədə vəd etdiyinə iman gətirərək və o savabı da Allahdan umaraq tutarsa, onun Allah Azə və Cəllə günahlarını əff edər. Və biz bunun üçün oruc tuturuq ki, çünki oruc ən əzəmətli, imanın əzəmətli şöbələrindəndir. Və onun üçün oruc tuturuq ki, oruc tutmaq, orucun böyük məsləhəti var, böyük faydaları var. Onun faydaları həm dünya və axirət faydalarıdır və onun faydaları davamlı olan faydalardır. Qiyamətə qədər kəsilməyən və davamlı olan faydalardır. Və biz oruc tuturuq ki, oruc təqva sifətini qazandırır. Oruc tutanlara Allah Azəvə Cəllədən qorxmaq sifətini qazandırır. Baxın, ayənin sonunda Allah Təala buyurur ki, لَعَلَّكُمْ تَتَّقُونَ Bəlkə təqvalı olasınız. Və Ramazan təqva ayıdır. Ramazan məktəbi təqva məktəbidir. İnsana Allahdan qorxmağı öyrəndirir. Baxın, bizdən birimiz işindən öz çalışdığı işdən evə dönür. Ac və susuz olaraq evdə heç kəs yoxdur. Yemək su qarşısındadır, amma əlini belə uzatmır. Nə bir su içmir, nə bir yemək yemir. Nə üçün? Allah Azəvə Cəllədən qorxduğu üçün. Allah qorxusundan əlini o yeməyə, o içməyə uzatmır. Baxmayaraq ki, yeməyin, içməyin əsli halaldır. Əsli halal olan bir şeyi Allah Azəvə Cəllə onu əmr edib deyə əlini uzatmır. Və bu da bizə nəyə göstərir? Biz nəyi öyrənirik bu mədrəsədə? Onu öyrənirik ki, əgər biz Allahın əmrinə görə Allahın halal elədiklərini tərk ediriksə, Allahın yasaq elədiyi, haram etdiyi şeyləri niyə işləyirik? Allahın bizə haram etdiyi şeylərdən niyə çəkinmirik? Mübah olan şeyləri tərk edirik, amma Allahın haram elədiklərini tərk etmirik. Və bu da bizim üçün, bizim diqqət çəkməsi lazım olan bir mövzudur. Və burada bir məsələyə də, o birisi ayda toxumaq istəyirəm, o birisi ayda Allah Təala buyurur ki, Əyyəmən məğdudət Oruç günləri sayılı günlərdir. Allah Təala buyurur ki, Əyyəm, günlər olaraq vəsf edir orucu. Demir ki, ildir, bütün ili tutacaqsınız. Və ya demir ki, aylarla tutacaqsınız. Deyir, günlərdir. Bir şey ki, günlər şəkilində gəlibsə, alimlər buyururlar ki, deməli, o tez gəlib keçəcək. Üstə gəl, o ayəni ayədə altına buyurur ki, Əyyəmən məğdudət, sayılı bir günlərdir. O şey ki, sayılır, bil ki, o tez gəlib keçəndir. Və görün, artıq bu gün Ramazanın 20-ci gününü tamamladıq. Ramazanın 20 günü getdi, elə bil ki, Ramazan dünən daxil olub. Ramazana dünən başlamışıq. Və bilin ki,
Geridə qalan günlər, geridə qalan 10 gün bundan daha tez, daha sürətli gəlib keçəcək. Ona görə ağlını işlədən və fərasət sahibi olan, diqqətli olan insanlar geridə qalan bu günləri dəyərləndirir. Ola bilsin ki, biz ilk 20 gündə səhlənkarlıq elədik. Ola bilsin ki, bizdən birimiz tənbəllik elədi, nəfsinə uydu, inşallah daha çox çalışaram və s. bu kimi şeylər. Amma artıq 10 gün qalıbdır. Və bizə vacibdir ki, bu geridə qalan günləri dəyərləndirək və onları haqqını verək. Bu haqqı müvəffəq olan öz qəflətindən oyanan insanlardır. Qəflətdən ayıl, qəflət yuxusundan qalq qardaşım, geridə qalan günlərini dəyərləndir. Və bil ki, ibrət gözəl sonluqdadır. Və Ramazan ayı bitməmiş. Allah Azəbə Cəllədən bağışlanma dilə və bu ayda bağışlanan olaraq çıxanlardan elə. Bax, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ramazan ayına daxil olub, o aydan bağışlanmadan çıxan insanın burnu yerə sürtülsün. Bax, əgər sən bu aydan bağışlanmadan çıxarsansa, Peyğəmbər sallallahu aleyhi ve sellemin və Cəbrail aleyhissalamın bədduasını qazanmış olursan, diqqətli ol, qardaşım. Və biz geridə qalan günlərdə daha çox çalışmalıyıq. İbadətimizi daha da artırmalıyıq. Baxın, sələf-i salihin halına. Sələflər Ramazanın günləri getdikcə əməllərini çoxaldardılar. Nə qədər gün çox, artıq Ramazanın axırına yaxınlaşdıqca başlayardılar ki, onlar savab əməllərini, Ramazanda edildikləri əməlləri daha da artırardılar. Ola, məsələn, onlardan varid olub ki, məsələn, Ramazanın ilk 15 günündə bəzi hallarda qunut tutardılar, bəzi hallarda qunutu tərk edərdilər. Amma axır 15 gündə qunutu heç vaxt tərk eləməzdilər. Amma bizim halımız necədir? Əksinədir. Neynirik? Ramazanın ilk günü başlayırıq daha çox iştihad etməyə, çalışmağa. 500, 100 Quran oxuyuruq, sabah suyun biraz az, daha az. Yəni ilk günlərdə başlayırıq haramlardan qulağımızı, dilimizi haramdan qoruyaq, orucumuzu qoruyaq. Sonra yavaş-yavaş, daha da zəifləyirik. Artıq 3-4 gündən sonra artıq Ramazan günləri başqa ayın günlərindən bizim üçün heç nə ilə fərqlənmir. Və sələflər isə belə olmamışdı. Sələflər Ramazanda əməllərini daha da artırardılar. Və axıra yaxınlaşdıqca savab əməllərini daha da çoxalardılar. Və bu məsələdə də Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olardılar. Və hədisdə gəlir ki, Rasulullah sallallahu aleyhi və səlləm kəna yəştəhidu fi Ramazan mələ yəştəhidu fi qeyri. Peyğəmbər sallallahu aleyhi və səlləm Ramazanda elə əməllərini elə çoxaldardı ki, hansı ki başqa aylarda etmədiyi əməlləri edərdi. Və axır 10 gündə də Ramazanın əvvəl 20 gündə etmədiyi şəkildə Allah Azəbə Cəlləyə ibadət edərdi. Və eyni zamanda məsələlərdən biri də qardaşlar, Quran oxumaqdır. Nə qədər Quran oxuduq? 20 gün getdi, Ramazan ayının 3-də 2-si getdi. Nə qədər Quran oxuduq? 2 dəfə Quran-ı Kərimi xətm etdik. Əgər doğrudan da dəyərləndirdiksə, Elhamdülillah, Rəbbimizə həmd edək, daha da artıraq. Yox, əgər dəyərləndirə bilmədiksə, zəiflik göstərdiksə, Allah Azəbə Cəlləyə dönək. Baxın sələf-i salihin halına. Sələflərdən bəziləri 2 dəfə xətm edərdi. Ramazan boyumu? Xeyr. Gündə 2 xətm edərdi. Onlardan biri İmam Şafidir. Bir xətm günüz, bir xətm gecə. Bəziləri hər gün bir xətm edərdi. Bəziləri 2 günə bir xətm, bəziləri 3 günə bir xətm və alimlər buyurur ki, bu daha əfzəldir. Bəziləri 7 günə bir xətm edərdi. Və Ramazan Quran ayıdır. Bu ayda Quran oxumağın öz özəl üstünlüyü var, öz əfzəliyyəti var. Bu ayı hətta İmam Əhlüsünnə imamlarından, İmam Zuhri və başqalarından gəlir ki, mühaddislərdən Ramazan ayı gələndə hədis rivayətini belə tərk edərdilər. İnsanlara hədis danışmazdılar, hədis öyrətməzdilər, üzlərini Qurana tutardılar. Və biz də sələfin yolunda gedənlər olaraq, özümüzü onlara nisbət edənlər olaraq onların etdiyi kimi etməyə çalışmalıyıq. Və baxın, artıq Ramazanın axır günləri yaxınlaşır. Və Quran oxumağa çoxaldaq, savab əməllərimizi çoxaldaq. Allah Azəbə Cəlləyə tərəf dönək.
Baxın, Allah Azze ve Celle'nin bir kul eğer günah ederse, günahından tövbe ederse Allah Azze ve Celle ona nece sevinir? Peygamber sallallahu aleyhi ve sellem meşhur hadisinde buyurur ki: "Velillahi eşeddu ferahen min tövbeti abdihi izâ eznebe el hadis." Diyor ki, o kul ki günah işleyir ve günahına göre tövbe edir, Allah Azze ve Celle ona şiddetli şekilde sevinir. Allah Azze ve Celle günah ona karşı asi olan ve o asilere göre peşmançılık çeken bir insana göre sevinir. Eğer sen günah etmemişsen, sadece olarak sehlenkarlık etmişsense, sen Allah Azze ve Celle dönersense sana göre nice sevinir. Bakın, sen aciz kul olarak sen kimsen? Hiç kim. Ama seni yaradan Rabbin sana sevinir. Senin ona dönmeyine, ibadetin çoğaltmağına ona göre sana sevinir. Ona göre kardeşlerim, öz nefsime ve sizlere vesiyeti tövsiye edirəm ki, diqqətli olaq ve savab əməllərimizi çoxaldaq ve orucumuzu yeyen, orucumuzu məhv edən əməllərdən orucumuzu qoruyaq. Baxın, Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Mən ləm yada qavləz-zur vəl amələ bihi vəl cəhlə fəleysə lillə həcətun min ən yada əqləhu və şərabəhu, taaməhu və şərabəhu." Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, kim ki yalan danışmağı, yalandan şahidlik etməyi, cahilliyi tərk etməzsə, Allah Azze ve Celle'nin onun oruç tutmasına, öyle daha doğrusu onun yeme içmeyi tərk etməsinə Allah Azze ve Celle'nin heç bir ehtiyacı yoxdur. İmam Əhmədin rivayet elədiyi hadisdə Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, elə oruçtan var ki, oruçtan onun payı ac və susuz qalmaqdır. Onun yalnız payı nədir? Ac və susuz qalmaqdır. Subhanallah. Allah Azze ve Celle'nin bizə halal elədiyi şeyleri tərk edirik. Allah'ın əmrinə uyaraq yeməyi, içməyi, cinsi əlaqəni tərk edirik ki, neyə? Bu orucu pozar. Amma Allah'ın bizə haram elədiyi, həmişə haram olan işlərə yönəlirik. Qeybət, nəmmamlıq, musiqiyə qulaq asmaq, haram şeylərə baxmaq, bunlardan özümüzü qorumuruq. Hətta bəziləri daha şiddətli, daha irəli gedir. İftar məclislərini qeybət məclisi olaraq təşkil edir. Qeybət məclisləri qururlar Ramazanda. Ramazan ayını fürsət bilərək qeybət məclisləri qururlar. İnsanların qeybətini etmək üçün, insanların ətini yemək üçün. Subhanallah el-Azim. Sələfin halı bu olmamışdı. Əgər qardaşlar, özümüzə diqqət eləməsək, diqqətli olmasaq, əməllərimizə diqqət eləməsək, qəflət içərisində bu geridə qalan günləri də keçirəcəyik və artıq Ramazanın bitdiyində biz nə elədik, günlər nə tər gəldi keçdi deyərək peşmançılıqdan başqa bir şey bizi gözləmir. Baxın, keçən Ramazan nə deyirdik Ramazan ayı çıxanda? Subhanallah, bu Ramazanı itirdik, gələ Ramazan gəlsin, daha çox çalışacaq, daha çox əməl edəcəyik. Bu şəkildə peşman olduq, amma bu Ramazanda doğrudan da verdiyimiz sözü tutduq mu, əməl elədik mi? Əgər əməl elədiksə, buna görə Rəbbimizə şükür edək və əməllərimizi çoxaldıq. Yox, əməl eləmədiksə və bu günlər də getməmiş, Allah Azəvə Cəlləyə dönək. Allah Azəvə Cəlləyə ibadətimizi artıraq. Allah Azəvə Cəlləni istəyirəm ki, Allah Azəvə Cəllə bizi eşidib, yaxşısına tabi olanlardan eləsin. Allah Azəvə Cəllə bizləri bu Ramazanın 10 son 10 gününü imanla və əcrini ondan umaraq ibadətə keçirənlərdən eləsin. Bizləri Qədir gecəsinin savabına müvəffəq olanlardan eləsin. Bizləri bu aydan bağışlanaraq çıxan qullarından eləsin. Allah Azze və Cəllə bizləri haqq üzərində sabit eləsin. Subhanakallahumma bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfuruka və ətubu iləyik.